Hörmətli izləyicilər, Yevlax rayonundan bizə bir informasiya daxil olub, onu sizin diqqətinizə çatdırırıq. Mətndə yazılıb. Yevlax rayonu Üzeyir Hacıbəyov küçəsi ev 117. Bu gün qaza 20 manat ödəniş etmişik. Səhəri gün gəlib qazımızı kəsiblər, amma qaz kəsmək qanunla qadağandır. Yalnız qanunu şəkildə blomb vura bilərlər. Bu özbaşınalığın pik həddidir ki, qaz pulu yığan at oynadır. Müdür Salih müəllim isə bütün bu qanunsuzluğa göz yumur. Rayonda kifayət qədər borcu olan şəxslər var. Lakin heç kimin qazını kəsmirlər. Sadəcə bu evi başsız görüblər. Atam sağ olanda pensiyası ilə hər ay 20-30 manat ödəniş edirdi. Atam rəhmətə gedəndə ehsan üçün qazdan çox istifadə etmişik. Ancaq buna baxmayaq, hər ay 20 manat ödəniş edirik. Deməli, adımızda ödəniş ola-ola qazı kəsiblər. Həmin çeki də sizə göndərirəm. Hesab edirəm ki, Yevlax Qaz İstismar İdarəsinin rəisi bu addımı ilə vətəndaşların iqtidara qarşı sevgisinin inamını yox etməkdədir. Yəni, vətəndaşlar dövlətə qarşı kin nifrət oyatmaqdadır. Anlamıram ki, Yevlax Qaz İstismar İdarəsinin və Tərtər Regional Qaz İstismar İdarəsinin rəisi kimə xidmət edir? Nəyə görə vətəndaşla hökumət arasında olan körpünü sındırır? Deyə vətəndaş müraciət edir. Vətəndaş bu məsələdə haqlıdır. Normal vicdanı ləyaqəti olan adam bunu edə bilməz. Evdə qadın və körpə uşağı var. Ona qarşı bu hərəkət yol verilməzdir. Bunu etməməlidirlər. Hətta belə məsələlərdə məhkəməyə verəndə belə hakim deyir ki, 10 manat da olsa ödəniş et, qoy adında ödəniş olsun. Qazı kəsmək qanunla yol verilməzdir. Şəxslər hər ay ödəniş edirlər. Bu da onların qəbzləri. Ancaq buna baxmayaraq, onun həmin ailənin qazını kəsmək yalnız insanlığa sığmayan bir addımdır. Bunu edən idarələr, bunu edən belə deyək, aidiyyəti qurum, qoy zəhmət çəksin, cavab versin. Yayımı bəyənin, paylaşın. Biz yenidən bu məsələni diqqətimizdə saxlayacağıq. Sağ olun, sağlıqla qalın.